uşaqlarımı atıb gedirdin. Kərim dedi ki, mən nənəm baxıb zülüm verib yıxıb. Əməkdar artist Mətanət İskəndərlinin gəlini Canana sənətçinin səsləndirdiyi ittihamlara cavab verib. Sosial şəbəkədə paylaşım edən Canana Mətanət İskəndərlinin yalan danışdığını bildirib. Bugün o qədər məyus oldum ki, insan necə yalanlar danışar, utanmadan şər böhtan atar. Balalarımı götürmüsən, uşaqlarıma psixoloji travma yaşatdırırsan, evdə köməkçinin ümidinə qoyub gedirsən, pulun var deyə mənə zərbələr vurursan, nə istəyirsən et, indiyə kim elədiklərini etmisən, bil ki Allah böyükdür, Allahdan qorx. Orada məni təhqir edirsən, yalanlar danışırsan, 10 il mən sizdə qalmışam deyirsən, bunların arxasında dura biləcəksən, qorxmursan Allahdan. Mən Instagramda səhifəm böyükdür deyə nə olurdusa paylaşırdım. Dedim ki, bəlkə kimsə kömək olar. Qeyd edək ki, əməkdar artist günün sədası proqramında gəlini ilə oğlunun ayrılması haqda bunlara demişdi. Bu qız barışmağa yer qoymadı. Onu kim yoldan çıxardısa, Allah onun evini yıxsın. Oğlumdan 5 yaş böyükdür, 42 yaşı var. 15-20 yaşı yoxdur ki, qabağıma qoyum danışım. 23 ildir mənim evimdə yaşayır. 10 il nişanlı qalıb. Valideynləri Rusiyada qalırdı. Onu 10 il evimdə saxladım. Sonra toyları oldu. 23 ildir evimdə yaşayıb. Həmin adamlarıq, indi pis olduq. Kərimi özü istəyib. Kərimin ilk sevgisi olub. Mənim oğlum ondan başqa qadın görməyib. Kərim elə uşaqdır ki, ona başqasını almaq istəsəm edərdi. Etmədim. Onun işləməyini istəmirdik. Deyirdim, sənin nəyin çatmır? Yoldaşın işləyir, altında maşın, köməkçisi, salon açdım. Lazer aparatı almaq istədi, qızıllarını satdı, gəldi üstünü düzəltdim, aldı. Boynunu bükürdü. Deyirdim, get et, mən sənə nə pislik etdim. İndi son sözü oldu ki, mən azad olmaq, özüm üçün yaşamaq istəyirəm. 42 yaşın var, 3 uşaq dünyaya gətirmisən. Nə azad. Kərimə uşaq ana deyir, ürəyimin başı ağrıyır. Türmədə idin, altında maşın, bütün günü gəzirdin, cibinə pul qoyurdum. Deyirdim, uşaqları apar parka, qayıdırdı ki, ürəyim sıxılır. Deyirəm, ağlayırsan, gəl uşaqlarını götür. Ona dedim ki, ailəni dağıtma, ev, maşın verirəm, hər şeyini verirəm. Otur evdə, namusunla uşaqlara bax. İstəmədi, indi niyə ağlayırsan? Onu hər yay Türkiyəyə bahalı otellərə istirahətə göndərirdim. Oradan gəlirdi, Nabrana gedirdi. Nəyin əskikidir? Xatırladaq ki, Canana və Kərimin 3 övladı var. Canana həyat yoldaşı və qaynanasını, onun ailəsini dağıtmaqda ittiham edirdi.